Oktyabrın 23-də xüsusi qatarla Bakıya gətirilən zaman qatardan qaçmış kriminal avtoritet Etibar Məmmədovun axtarışları davam etdirilir. Son məlumatlara görə o müğənni Fədaya Laçınla sevgili olub. Fədaya Laçın Etibar Məmmədova ölkədən çıxmaq üçün ona köməklik göstərmək istəyirmiş. Belə ki, Fədaya Laçın və Etibar Məmmədov Opel markalı avtomaşınla Azərbaycan ərazisini tərk edib Gürcüstana keçmək istəyirlərmiş. Bu zaman onların maşını polis saxlayıb. Nəticədə qoca ləqəbli avtoritet maşından düşərək qaça bilib. Fədaya Laçın və Opel markalı avtomobilin sürücüsü isə saxlanılaraq Bakıya gətirilib. Onlar məhkəmə qarşısına çıxarılaraq barələrində 3 aylıq həbs qəti imkan tədbiri seçilib.